Zəngilanda dünyaya gəlmişsiniz, amma orta təhsilinizi Şuşada almışsınız. İnternat mühiti bir fərqli idi. Mənə elə gəlir ki, orada uşaqlar çox tez böyüyürdülər. Dostlarınızın arasında lider olmuşsunuz. 10 uşaq varsa, kimsə irəli çıxmalıdırsa, yəni mən hiss edirdim ki, burada mən olmalıyam. 200-300 manat qonorar alırdım. Onda məni xüsus olaraq çağırıb burada sorğu-sual eləyirdilər ki, siz niyə bu qədər qonorar alırsınız? Bu qruplara çox xüsusi materiallar gəlirdi. Aha. Mən bunlara deyəndə ki, bunu belə demək lazımdır, istehza ilə deyir ki, başa düşdü, yaxşı. Yəni təxminən deyir ki, gedişinlə məşğul olurlar. Yəni, ya gerçəyi deməlisən, ya da susmalısan. Yalan varsa səmiyyət yoxdur. Media sistemi bütövlükdə mövcud olduğu cəmiyyətin rəngini özünə hopdurur həmişə. Bu frazioloji ifadələr istənilən xalqın birinci bədii yaradıcılığıdır. Avtomobil dövründə araba diliylə danışmaq olmaz. Bu sahəni seçdik, görünür ki, bu da tali məsələsidir. Yəni, peşman da deyiləm. Sima 24 iyun saat 20:30-da Aynur Kərimovan təqdimatında.